Azərbaycanlı tələbənin layihə rəhbəri olduğu startap şirkətlərin, fermerlərin diqqətini çəkir. Ayxan Qurbanov Azərbaycan Texniki Universitetində proseslərin avtomatikləşməsi fakültəsinin ikinci kursunda oxuyur. Onun Eagle 2.0 layihəsi alternativ enerji ilə işləyən və havada uzun müddət qalan dronların yığılmasından ibarətdir. Hal-hazırda bizim bir neçə, hələ ki, balaca bir modellərimiz var. Yəni, misal üçün götürək bu modeli. Lakin birazdan oca başlayırıq istisala daha böyük modellərə, təxmini bir 2 metrəli özmədləri ilə uzunluğu 2 metrə, enliyi 90 sm, qalırıcı qüvvəsi 120 kilo qədər çatacaq. Dronların yığılması ilə hal-hazırda cürəbəcür kampaniyalar məşğuldur. Bizim üstünlükümüz ondadır ki, biz alternativ enerjini işlədirik, ona görə də bizim kapada qalxır. Misal üçün, belə bir quadrokopter götürsək, yüngül bir quadrokopterları. Biz bunun üstündə üçlü panel yerləşdiririk, xüsusi bir texnologiya ilə, yəni adi paneli qoymuruq. Üstünə 3D printerdən paneli əridirik. Ona görə adi bir plastik korpusundan eyni ağırlığında olur. Əlavə də kapıda bizə verir, çünki günəş zamanı, yaxşı gün olan zamanı paneli qızdıraraq bizə əlavə enerji verir. Ona görə bizim dron misal üçün 20 dəqiqə yox, eyni dronumuz 30 dəqiqə, 40 dəqiqə uça bilir. Bu dronlarla iri sahələri suvarmaq, təsərrüfatların havadan görüntüsünü çəkmək, ərazilərə nəzarət etmək mümkündür. 120 kiloqrama dək yük qaldıra biləcək bu dronlar həmçinin hərbi və tibbi yardım məqsədi üçün də istifadə oluna bilər. Dron böyük olduğuna görə, xüsusi güclü motorları olduğuna görə, üstünə rahat olaraq şlanq sistemi qoşuruq və bir neçə baklar qoyuruq, hansı bir su ilə ya da ki, başqa bir maddə ilə. İş belə başlayacaq. Misal üçün, səhər 8-də dron platformadan duraraq başlayır sulamağa lazım olan bizə ərazini. Batareya oturan zamanı avtomatik olaraq bilir ki, hansı zaryat stansiyası daha yaxındır. O stansiyaya yaxınlaşır, üstünə enir və kontaktsız enerjini yığır elektromagnet sahəsinə görə. Sonra zaryatkası tam olaraq yığılandan sonra işinə davam edir. Belə işləyərək gün ərzində tam olaraq bütün fermanı sulaya biləcək. O bir üstünlükdür də, lazım olmur ki, hansı bir traktor tutmağa ya da ki, bir xüsusi bir adamları tutmağa. Hamısı avtomatik proses kimi gedir. Siz də öz planşetinizlə ya da ki, notebookunuzla xüsusi application-a görə yoxlaya bilirsiniz ki, dron necə üçür, hal-hazırda sulama hansı stadiyadır, neçə faizə sulanılıb. Artıq Eagle 2.0 dronunun bir neçə variantı da hazırdır. Gənc startapçı komanda yoldaşları ilə birgə bir neçə aya böyük model dron hazırlamaq niyyətindədir. Hətta bəzi şirkətlər də bu dronlarla maraqlanırlar. Xanım Ağıyeva, Vüsal Bidərdoğlu, Nail Babayev, Azərtac.